Allah Azze ve Celle İsra surasında belə deyir. وَإِذَا أَنْعَمْنَا عَلَى الْإِنْسَانِ İnsana neymət verdiyimiz zaman əhrad, üz çevirər, bilərəkdən üz çevirər. Bu ayədəki anlam budur ki, Allah Azze ve Celle insanlara çoxca neymətlər verdiyi zaman insanlar buna özlərinin layiq olduğunu düşünərək aldanırlar və ya tamamən bu neymətlərə sahib olduqlarını düşünürlər və ya bu neymətlərin onların hər hansı bir işinin və ya bacarığının qarşılığı olduğunu düşünürlər. Beləcə onlar bütün bu neymətlərin Allah Teala'nın lütfu olduğunu tamamen unudurlar. وَنَا أَبِ جَانِبِهِ Üz çevirib arxasına dönər. Üz çevirib uzaq durmağa emosiyayla ifadə etsək, bu şəkildə alınar. Hıh! نَا أَبِ جَانِبِهِ Məhz budur. Bir kimsə deyəndə ki, Allah sənə sonsuz neymətlər bəxş edib. Hıh! Deyib reaksiya verir. Yəni, Allahın verdiyi neymətlərə qarşı minnət qoyur və unudur ki, bunlar əslində aləmlərin Rəbbi olan Allahın hədiyyəsidir. وَإِذَا مَسَّهُ الشَّرُّ Başına bir pis iş gələndə isə كَانَ يَئُوسًا Məyus olar, ümitsizliyə düşər. Bunu mənə Allah etdi. Axı, niyə mənim başıma gəldi bu? Buna layiq olacaq nə etdim ki mən? Yaxşı bir şey baş verəndə mən buna layiqəm. Bu mənim zəhmətimin nəticəsidir. Pis bir şey baş verəndə isə bunu mən etmədim. Allah başıma gətirdi deyirlər. كَانَ يَئُوسًا Məyus olar, ümitsizliyə düşər. Bu ayədə həqiqətən ədəbə dair müthiş bir dərs var. Sadəcə Allah haqqda nə düşündüyümüzə dair deyil, onunla necə danışmağımıza dair dərs var. İnsanların danışıq üslubu onların düşüncə üslubunun təzahürüdür. Allah Azza və Cəllə verdiyi nemətləri vurğulamaq üçün وَإِذَا أَنْعَمْنَا عَلَى الْإِنْسَانِ ifadəsindən istifadə edir. İnsana bir nemət, sağlamlıq, var dövlət verdiyimiz zaman اَنْعَمْنَا keçmiş zamanda işlədilir. Edən kimdir? Allah. Yəni, neymətlər haqqında danışılanda işi icra edən Allahdır. İnsana bir zərər toxunduğunda isə Allah deyir, وَإِذَا مَسَّهُ الشَّرُ Ona bir zərər toxunduqda isə, yəni işi icra edən Allah Teala deyil, zərərə uğrayan məhz o insandır. Allah Azza və Cəllə insanların yaşamış olduğu zərəri özü ilə əlaqələndirmir. Allah Quranda bu cür ayələrdə bizim zərərimiz insana toxundu və ya biz ona əziyyət etdik demir və bu əslində bizə bir şeylər öyrədir. Dinimiz adına çox dərin bir konsepti, fayda və zərərin nə olduğunu öyrədir. Bu ayədən biz nə anlamış oluruq? Bu ayədən biz anlamış oluruq ki, hər şey Allah Tealadandır. Kimsə xəstəlik tapır, bu Allahdandır. Kimsə bir işdə müvəffəq olur, bu da Allahdandır. Bu bizim inancımızdır. Allahın istəmədiyi bir şey gerçəkləşə bilməz. Lakin bu bizə haqq vermir ki, bu yanaşmamızı istisnasız olaraq hər vəziyyətə tətbiq edək. Bu reallıq belə olsa, müəyyən xüsusi məqamların da olduğunu nəzərə almaq lazımdır. Bəs o zaman bu niyə belədir? Əgər bu doğrudursa, ki həqiqətən də doğrudur, bəs nə üçün belə rəsmiyyətlə söylənilib? Bu özü də çox önəmli bir dərsdir. Allah ayələrini hər səviyyədən insanın başa düşəcəyi tərzdə ifadə edir. Kamil bir tələbə, kamil bir inanan bilir ki, yaxşı bir hadisə baş verdiyində bunda bir xeyir vardır və şər bir hadisə baş verdiyində də onda mütləq ki bir xeyir vardır. Və bütün bunlar bir imtahandır. Bu kamil bir iman gətirənin, kamil bir insanın yanaşmasıdır. Lakin imanında o dərəcə yüksəlməyən bir insan pis hadisə ilə üzləşdiyində düşünür ki, bu Allahdandır. Yəni bunu ona Allahın bilərək etdiyini düşünür. Və Allah Teala bunu elə bir dillə ifadə edir ki, sadəcə səthi olaraq oxuyan insan da bunu düzgün anlaya bilsin və yanlış nəticəyə gəlməsin. Ona bir zərər toxunduqda. Ayədə Allah ona zərər toxundurdu deyilmir. Çünki imanı kamil olmayan insan bunu yanlış anlaya bilər. Yəni, Allah Azze və Cəllə ifadə üslubunu o kimsələrin də anlayacağı şəkildə salır. Ona bir zərər toxunduqda isə tamamən ümitsizliyə düşər. Ayədə istifadə olunan yəusa sözü yəis feylindəndir və mübaləğədir. Yəni, hədsiz şəkildə son dərəcə ümitsiz mənasını verir. Bəzi insanlar var ki, uğur qazanmağa çox öyrəşiblər. Həmişə 100 ballıq nəticə göstərməyə öyrəşiblər. Bütün yarışları qazanmağa öyrəşiblər. Bütün imtihanları keçməyə öyrəşiblər. Hər işdə birinci olmağa öyrəşiblər. Valideynlərinin hər dediklərini dinləməsinə öyrəşiblər. Və bir gün öyrəşdikləri kimi olmur və özlərini məğlub hiss edirlər. Bəs belə halda bu insanlarda nə baş verir? Bəli, bu insanlar çox çətinliklə uğursuzluqları, məğlubiyyətləri və ya çətinliklərlə üzləşə və mübarizə apara bilirlər. Ailədə son beşik olan övladlar kimi hər zaman dəstək görən insanlar üçün hər şey ala olur. Əslində ailədə ən balacalar üçün narahat olmalıyıq. Çünki hər şeyi asanlıqla əldə edə bilirlər. Balaca olduqları üçün çox şey onlara valideynləri tərəfindən asanlaşdırılır. Nədən qaynaqlandığı bilinmir, amma valideynlər çox zaman onlara fərqli qaydalarla yanaşırlar.
Normalda valideynlər böyük övladlarına qarşı sərt olurlar, amma evin son beşiyi hər şey üçün çox asanlıqla icazə ala bilir. Bunu görən böyük övladlar isə etirazlarını bildirdikdə o hələ balacadır deyirlər. Artıq balaca deyil axı. Daha sonra bu cür asanlıq verilən insanlara bəs nə olur? Onlar ərköyünləşirlər. Bəli, nemətlər bu şəkildə insanları ərköyünləşdirə bilir. Və öz öyrəşdikləri kimi nəsə azacıq yolunda getməsə, tez zamanda depressiyaya düşürlər. Və Allah Teala bu ayədə məhz bu dərsi öyrədir bizə. Nemətlər və çətinliklərlə bağlı olan dərsi. Dünyada hər kəsə müəyyən miqdarda nemətlər və müəyyən miqdarda da çətinliklər verilib. Bir tərəfdən Allah bizlərə verəcəyi ruzini müəyyənləşdirib. Buna bizim halal olan maddi qazancımız, sahib olduğumuz yaxşı dostlar, gözəl ailəmiz, elmimiz, öyrəndiyimiz və öyrətdiyimiz insanlar, övladlarımız da daxildir. Həyatımızda var olan hər gözəl şey bizim ruzimizdir. Və əlbəttə ki, bunlar limitsiz deyil. Çünki bizlər limitsiz nemətlərə yalnız cənnətdə qovuşacağıq. Burada isə sahib ola bildiklərimiz limitlidir və öncədən yazılıb. Və bununla yanaşı, həyatımız boyunca üzləşəcəyimiz limitli çətinliklər də var. Allah quluna onun üçün yazılmış olandan nə az, nə də çox bir şeylər vermir. Və incələdikdə görəcəksən ki, sənin çətinliklərin və şansların, qardaşının və ya bacının və ya dostunun çətinlikləri və şansları ilə eyni deyil. Və bəzən də Allah Azzə və Cəllə bir şans qapısı açır və sən ona doğru getməkdən imtina edirsən. Və bununla da bir çox qazancıları itirmiş olursan. Amma o yolu məhz sən özün seçmədin və ziyana uğradın. Yəni bunun səbəbkarı özün oldun. Bunun fərqinə vardıqda isə Allahı günahlandırmağa başladın. Əslində isə bu sənin öz seçimin idi. Və Allah da bu ayədə məhz bunu bizə bildirir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.